Dağıstan yazıcısı Rasul Hamzatovla görüşür və ateşkəsi alınmamda. Maestro Niyazin deyir, o deyilə təbrik edir, deyilə iştirak edir. Deməli, ailəsinlə bir yerdə, SSR-də, tribunada çıxış edərkən, Meksika siyasətçilərlə görüşür və Fələstin liderlərlə. Ümumili Heydər Əliyev öz atası evində ziyarətidir. Deməli, doğulub böyüdüyü evdə çəkilmiş şəkillərdir bunlar. Naxçıvan Hava Limanının açılış mərasimində çəkilmiş şəkillərdir. Ümid Körpüsü layihəsinin əsası qoyularkən Türkiyənin sabit prezidenti Süleyman Dəmirəndən bir yerdə və Naxçıvanda şəhid məzarını güllə qoyub öpərkən çəkilmiş şəkil. Enerji siyasətini göstərir və neftə aid olan müqavilələr imzalanarkən Məzli müqaviləsi və Bakı-Tiflis-Ceyhan boru kəmərinin açılış mərasimindən olan şəkillərdir.